Salam. Bugün səhifə 12-dən etibarən izah etməyə başlayacağım. Toplama və çıxmanın qarşılıqlı əlaqəsi, açar sözlərimiz, ədəd üçlüyü, tam, hissə. Bilik yarışında 44 şagird iştirak edirdi. Etdi. Deyir, bilik yarışıdır, 44 dənə şagird var. 44 nəfər şagird var. Bunlardan 25 nəfəri qız idi. Sual verir. Yarışda neçə oğlan iştirak etdi? Cavabın doğruluğunu yoxlamaq üçün biz nədən istifadə edəcəyik? Toplama və çıxmanın qarşılıqlı əlaqəsindən. Çünki bizə nə deyir? Cavabın doğruluğunu necə yoxlamaq olar? Əgər 44 şagird var idisə ümumilikdə və bu 44 şagirdin 25 nəfəri qız idisə, qalanları deməli oğlan imiş. Bərabər 44-dən 25 çıxıram. Eləyir 10 9 3'ten de 2'sini aha 1 19. Deməli 19 tapdığımız nə idi? Oğlanların sayı idi. İndi deyir ki, cavabın doğrunu yoxlamaq üçün biz toplamadan istifadə edəcəyik. Cavabı necə yoxlayacaq? Həqiqətən də mən 19'un üzərinə 25 gələndə 44 edəcəksə, deməli bu cavab doğrudur ki, 19 oğlan qalıb. 19'un üzərinə 19 oğlan var. 19'un üzərinə 25 gəlirəm. Yəni oğlanların sayının üzərinə qızların sayını gəlirəm, eləyir 44. Deməli, həqiqətən də oğlanların sayı 19 imiş. Çünki 19 ilə 25 toplayanda 44 eləyir. Tam və onun hissələri ilə bağlı toplama və çıxmanın əlaqəsinə aid 4 misal yazmaq olar. Məncə bunu artıq biz hər birimiz bilirik. Tam ədəd verilir və onun hissələri verilir. Biz bu tam və hissələrə görə 4 misal qururuq. 2 toplama, 2 çıxma. Əvvəlcə tam ədəddən hissənin birini çıxırıq. 42 çıx 14 bərabərdir 28. Sonra bunu qarşılıq toplama şəklində yaza bilərik. 28 üstəgəl 14 bərabərdir 42. Daha sonra 42'den çıxırıq 10, 28 bərabərdir 14. Və sonda da 14 üstəgəl 28 bərabərdir 42. Yəni biz bunu bu şəkildə yaza bilərik. Lakin siz birinci sinifdən artıq bunu sistemli şəkildə çıxmanı, bir toplamanı bir həll elədiyiniz üçün isə digər formada daha asan gələcək. Yəni sizin üçün necə rahatsa o şəkildə tətbiq eləyə bilərsiniz. Yəni nəticə olaraq onsuz da biz bu 4 dənə misalı 2 toplama, 2 çıxmanı yazırıq. Deməli, bizə bələdçidə verilən nümunənin birini izah eləyəcəm, digərini isə özünüz yazarsınız. Bizə tam hissə verilib 40 və onun hissələri 17 və 23. Mən burada tez-tez yazacağım. Tam hissəmiz, bir daha baxım, tam hissə 40, digər hissələr isə, yəni 40-ın hissələri 17 və 23-dür. Əvvəlcə yazırıq. Yəni burada verilən nümunə şəklində də yaza bilərik. Tam hissədən əvvəlcə hissənin birini çıxırıq. 40 çıx 17 bərabərdir 23. İndi bunun yoxlanmasını yazırıq. 23 üstəgəl 17 bərabərdir 40. Daha sonra tam hissədən çıxırıq. 23 bərabərdir 17. Daha sonra 17 üstəgəl 23 bərabərdir 40. Eyni qayda ilə B-yə baxaq. 91 tam ədəddir. Hissələri 54 və 37. 91 çıx 37 bərabərdir 54. İndi isə yoxlamasını tapırıq. 54 üstəgəl 37 bərabərdir 91. İndi isə 91-dən, yəni tam ədəddən digər hissəni 54-ə çıxırıq. Bərabərdir 37. İndi isə yoxlamasını aparırıq. 37 üstəgəl
54 bərabərdir 91. Bəli, toplama ilə çıxmanın qarşılıqlı əlaqəsinə aid 4 misalı bu şəkildə yazacağıq. Ədəd üçlüyünə əsasən toplama və çıxmanın əlaqəsinə aid misallar yazın. Eyni qayda ilə bunu da yazırıq. Buradan bir nümunə göstərəcəm. Tam ədədimiz 62-dir, hissələri 53 və 9-dur. Deməli, tam ədədimiz 62 idi, 60-dən çıxırıq. 53 bərabərdir 9. Yoxlamaq üçün 9-un üzərinə 53 gəlirik. Bərabərdir 62. İndi isə tam ədəddən digər hissəni çıxırıq. 9 bərabərdir 53. İndi isə yoxlamasını aparırıq. 53 üstə gəl 9 bərabərdir 62. Eyni qayda ilə digər misallarda yazacaq. Yəni, ədəd üçlüyündən 4 misal yazırıq və bu, ədəd üçlüyünün əsasən toplama və çıxmanın qarşılıqlı əlaqəsi olur. Misalları həll edin, cavabın doğruluğunu yoxlayın. Yenə də çıxma ilə verilibsə, cavabı toplama ilə yoxlayırıq, toplama ilə verilibsə, cavabı çıxma ilə yoxlayırıq. 43 çıx 17. 43 çıx 17 bərabərdir. 43-dən 17-sini çıxanda qalır 26. İndi mən tez hesabladım, hər halda 26 olacaq. Və indi mən bunun yoxlamasını aparmaq üçün 26-nın üzərinə 17 gəlirəm. 6 üzərinə 7 gələndə 3, 13 eləyir 1 yadda, 2 üzərinə 1, 3, 1 yadda 4. Bəli, həqiqətən də cavabımız 43 eləyirsə, deməli biz 26 cavabını düzgün almışıq. Və yaxud da mən bir digərini izah edim. Burada verilib bizə toplama ilə 36 üstə gəl 27. 36 üstə gəl 27 bərabərdir. 6 üstünə 7 gələndə 13, 3 yazırıq 1 yadda. 3-ün üstünə 2 gəlir, eləyir 5, 1 də yadda 6, cavab 63 eləyir. İndi isə yoxlamasını aparırıq, 63-dən çıxırıq. 27 bərabərdir 36. Deməli, həqiqətən də 26-ın üstünə, 36-ın üstünə 27 gələndə 63 edir. Məhculu tapın. Cavabın doğruluğunu yoxlayın. Tam ədədimiz 52-dir. Bizə 52-nin bir hissəsi verilib 24, digər hissəsini isə tapmalıyıq. Biz 52-nin digər hissəsini tapmaq üçün 52-dən çıxırıq, 24-ü bərabərdir. 12-dən 4-ü çıxanda 8, 4-dən də 2-sini çıxanda 2. Deməli, digər hissəmiz 28-dir. İndi isə 28-in üzərinə 24 gəlib cavabımızı yoxlayırıq. Bəli, 28-in üzərinə 24 gələndə həqiqətən də görürəm ki, cavab 52 eləyir. Deməli, bizim digər hissəmiz 28-dir. Eyni qayda ilə digər misalları da yerinə yetirəcəyik. Burada bizə tam hissə verilməyib, sadəcə tamın hissələri verilib. 60 və 16. Biz tam hissəni tapmaq üçün 16-nın üzərinə 60 gəlirik. Bərabərdir. 16-nın üstünə 60 gələndə eləyir 76. Deməli, bizim tam ədədimiz, tam hissəmiz 76-dır. İndi isə 76-dan çıxaq 60-ı bərabərdir. Yoxlayaq, görək ki, həqiqətən də cavab 16 alınır. Deməli, bizim tam ədədimiz 76-dır. Eyni qayda ilə biz burada digər hissəni tapmaq üçün 70-dən 25-i çıxacaq.
cavabı tapacağıq və tapdığımız cavab da, gəlin istəyirsə elə mən bu misalda yazım. 70 çıx 25. 0-dan 5 çıxmaq olmur, 1 onluq ayırırıq, 10-dan 5-i çıxırıq 5, 6-dan da 2-sini çıxırıq 4, eləyir 45. Deməli, digər hissəmiz 45-dir. Gəlin, indi biz bunun doğruluğunu yoxlayaq. Doğruluğunu yoxlamaq üçün 45 üstəgəl 25 bərabərdir. Bəli, 45-in üzərinə 25 gələndə həqiqətən də 70 eləyir. Deməli, tapdığım cavab doğrudur. Misal 4-ə baxaq. Boş xanalardakı rəqəmləri müəyyən edin. Birinci toplamadır və mən görürəm ki, 3 təklik verilib və cavabda 5 təklik alınıb. 3 təkliyin üzərinə neçə təklik gələndə 5 eləyir? Bəli, 2 təklik gələndə 5 təklik eləyir, 4-ün də üstünə 2, 6 eləyir. 9-dan 7 çıxırıq, 2 eləyir. Bəs hansı ədəddən 2-ni çıxanda 3 eləyir? Bunun üçün 3-ün üstünə 2 gəlirik, edir 5. 0 təklik və 0 təkliyin üzərinə elə bir təklik gəlmək ki, cavab 3 təklik eləsin. Bəli, 0-ın üzərinə 3 gəlirəm, eləyir 3 təklik. Burada isə digər toplananı tapmaq üçün 4-dən 2-sini çıxıram, edir 2. Deməli, 2-nin də üstünə 2 gələndə 4. Burada isə bizə verilib çıxma. Hansı ədəddən 2-ni çıxdığımız zaman 4 edir. Bunun üçün 4-ün üzərinə 2 gəlirik. Tapırıq ki, 6 təklikdən 2 təklik çıxanda 4 təklik qalır. Bəs 6-dan hansı ədəd çıxdıqda 1 eləyir? Bunun üçün elə bir azalan, çıxılan fərq kimi düşünün. 6-dan 1-i çıxırıq, yəni azalandan fərqi çıxırıq. Cavab 5. Aha, burada isə bizə yuxarıda, yəni toplananlardan birində heç bir nə təklik, nə də onluq verilməyib. Tapmaq üçün, məhcud toplananlardan birini tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. 7 təklikdən 3 təkliyi çıxıram, 4 təklik. 8 onluqdan 1 onluğu çıxıram, 7 onluq. Azalan, çıxılan fərq. Burada azalanı tapmaq üçün fərq ilə çıxılanı topluyuruq. 2 təklinin üzərinə 5 təklik, 7 təklik. 6 onluğun üzərinə 2 onluq, 8 onluq. Düşünürəm ki, sonucunu özünüz tapa bilərsiniz. Tərəzinin gözlərini bərabərləşdirmək üçün neçə kub əlavə etmək yaxud götürmək lazımdır? Aha, sağ göz 32 kubdan ibarətdir, sol gözdə isə 27-dir. Mən 27-nin üzərinə neçə kub qoysam 32 eləyəcək. Bunun üçün 32-dən 27-ni çıxıram ki, cavab 4 eləyir. 4, üzr istəyirəm, 5. Deməli, 27-nin üzərinə 5 kub qoysam, 32 kub olacaq və hər iki tərəf, hər iki göz bərabərləşəcək. Digər tərəfdə 27 kubdur. Mən sağ gözdən neçə kub götürsəm, kubların sayı bərabərləşəcək. Bəli, 5 kub götürsəm, burada da 27 qalacaq, digər 27 olan tərəflə bərabərləşəcək. Tərəzinin sağ gözündə 35 kub var. Sol gözündə isə 53 kub var. Sol gözdəki kubda tərəzinin sol gözündən neçə kub götürsək, sağ gözdə bərabərləşəcək. Bunun üçün 53-dən 35-i çıxırıq. 13-dən 5-ini çıxırıq. 8, 4-dən də 3-ün çıxırıq, 4-dən də 3-ün çıxırıq, 1.
Deməli, sol gözdən 18 kub götürsək, burada da 35 olacaq, sağ gözdə də və bərabərləşəcək. Və yaxud da ki, sol gözdə 53 kub var, sağ gözdə isə 35. 35 kubun üzərinə neçə kub əlavə etsək, sol gözdə bərabərləşəcək. Götürdüyümüz qədər qoysaq, yəni 18 kub qoysaq, sağ göz 53 olacaq və sol gözlə bərabərləşəcək. Düşünürəm ki, sonucunda özünüz yaza bilərsiniz. Səbətdə bir neçə yumurta var idi. Bir neçə yumurta var. Biz yumurtaların nə qədər olduğunu bilmirik. Məhsuldur, bilinmir. Əsmər nənə 26 yumurta da əlavə etdikdən sonra, deməli Əsmər nənə bu qabdakı yumurtaların üzərinə 26 yumurta əlavə edib və neçə yumurta olub? Bərabərdir 34. Burada bərabər qoymuşam. Bərabər. Aha, bərabərdir 34. Səbətdə əvvəlcə neçə yumurta var idi? Yaza bilərik ki, vardı bir neçə yumurta. Əlavə etdi 26 yumurta. Oldu 34 yumurta. Əvvəlcə sual yumurta. Yəni, əvvəlcə səbət nə qədər yumurta vardı? Həllində baxın, bu şəkildə yazırıq ki, biz bunu bir məhsul kimi qoyaq qarşımıza ki, gözümüzün qarşısında qalsın. Əvvəlcə səbətə bir neçə yumurta qoyub, biz bilmirik nə qədərdir. Daha doğrusu səbətdə bir neçə yumurta var idi, bilmirik nə qədərdir. 26-nı əlavə eləyəndən sonra 34 yumurta olub. Bunun üçün 34-dən 26 yumurtanı çıxırıq. Tapırıq ki, görək əvvəlcə nə qədər imiş ki, üzərinə 26 qoyduqdan sonra 34 olub. 14-dən 6-sını çıxırıq. 8, 2-dən də 2-sini çıxırıq. 0. Deməli, əvvəl səbətdə 8 yumurta var imiş ki, 26-sını da qoyandan sonra 34 olub. Cavab, əvvəlcə səbətdə 8 yumurta var idi. Məsələ 7. Anar birinci gün nağıl kitabının 16 səhifəsini oxudu. Deməli, birinci gün 16 səhifə oxuyub. Kitabı bitirmək üçün 24 səhifə qaldı. O birinci gün neçə səhifə kitab oxumalı idi ki, kitabı bitirmək üçün 16 səhifə qalsın. Deməli, birinci gün nağıl kitabının 16 səhifəsini oxuyub və kitabı bitirmək üçün də 24 səhifəsi qalıb. Biz bunun üçün əvvəlcə nə tapırıq? Kitabın neçə səhifəsi olduğunu. Gəlin bunu tam və hissə kimi çəkək, ədəd üçlüyü kimi çəkək. Və yuxarıdan da tam hissəni çəkirəm. Deməli, birinci gün 16 səhifə oxuyub və kitabı bitirmək üçün 24 səhifə qalıb. Birinci gün neçə səhifə oxumalı idi ki, kitabı bitirmək üçün 16 səhifə qalsın? Əvvəlcə gəlin kitabın səhifəsini tapmaq üçün 16 üstə gəl 24 bərabərdir 40. Kitabın deməli ümumilikdə 40 səhifəsi var. Burada bizə verib ki, birinci gün 16 səhifə oxuyub, 24 səhifəsi qalıb. Sonra deyir ki, o birinci gün neçə səhifə oxumalı idi ki, 16 səhifə qalsın. Bəli, əgər o 40 səhifədən 24 səhifəsini birinci gün oxusaydı, deməli, o birinci gün 24 səhifə oxusaydı, onun 16 səhifəsi qalacaqdı. Elə düşünün ki, 40 səhifəydi birinci gün. Daha doğrusu 16 səhifə qalması üçün birinci gün neçə səhifə qaldı, oxuduğunu tapmaq üçün 40-dan 16-sını çıxırıq. Bərabərdir 24. Cavab 24 səhifə oxumalı idi. Diqqətinizə görə təşəkkür edirəm.